ulduzlar müjde ver aya. Bu ne hayaldır ne de kinoya. Eşitsin kənd, eşitsin dünya. Biz qalib ölkənin vətəndaşıyıq. Düşmən ülkəsindən alışıb yansın, bu yüzeyli bayrağı dalgalansın, millətin özünü xörmən sansın, biz qalib ölkənin vətəndaşıyıq. Ağlama gözəl ana, oğlun qəhrəmandır sənin. Susturub cavabıyla vəhşi cavan düşməni. Analar ağlamasın, şəhidlər ölməlidirlər, düşmənlərə qoşulur, yurdumdan getməzlər. İllərdir səbr edib dözdü bu halqı, birikdi bu əslət bir cüb təzəc. Qalabaq düşməndən azad olunub, Azərbaycan səfər günü mübarək. Bilsinlər şəhidlər, bilsin qazilər, tökülən o qandan olmadı hədər. 44 gün səkən o böyük səfər, Qalabaq bizimdir, hamı biləcək. Azərbaycan səfər günü mübarək. Qanla tarix yazdı şanlı ordumuz, zəfərlə taclandı milli ruhumuz, özünə qayıtdı cənnət yurdumuz. Artıq Qalabağım səslənəcək, Azərbaycan səfər günü mübarək. Azərbaycan səfər günü mübarək. İllərlə səbir edib dözdü bu xalqı. Bilirdim ki, bu həsrət bir gün bitəcək. Qarabağ düşməndən azad edildi. Azərbaycan zəfər günü mübarək. Zaman səhvləri ilə batdı günaha. Tarix ümidini verdi sabaha. İtən qürurumuz qayıtdı daha. Biz qalib ölkənin vətəndaşıyıq. Qanlı tarix yazdı şanlı ordumuz. Zəfərlə taclandı milli ruhumuz. Özünə qayıtdı cənnət yurdumuz. Artıq Qarabağ müstəsələcək, Azərbaycan zəfər günü mübarək. Dastan yazdı hər zabiti, əskəri. Dağıtdı düşmənin postu səngəri. Qarşında diz çöktü mənfur düşməni. Hər zaman qarşında titrəsəcək Azərbaycan zəfər günü mübarək. Millərlə şəhidlər, bunca qazilər, nə də gördüyümüz o faciələr, nə qədər üstündən keçsət illər, heç vahiyət daşlardan silinməyəcək. Azərbaycan zəfər günü mübarək. Zəngilan bizimdir, Laçın bizimdir, Kəlbəcər bizimdir, Füzuli bizimdir, Xankəndi, Xocalı, Şuşa bizimdir. Düşmən bir də yuxusunda görəcək. Azərbaycan zəfər günü mübarək olsun. El oğlu deyəcən səhir, 30 il düzü çöşür. Heç görüşdürür, yenidən düşmənlər ağırına tutmazsa, olduğumuzu vaxtda görəcək. Azərbaycan zəfər günü mübarək. Sənə zəfər yaraşır, bugün hisslərim yarışır. Sevinçlə qəhəri qarışır, sən qalibsən Azərbaycan. Bütün dünya gördü ki, haqqın öz divanı var. Şəhidlər alqanıyla böyük tarix yazdılar. Sinir bu yurda sipər edən oğullar, başınıza dolanır, qazilər uca dağlar. Bütün dünya gördü ki, haqqın öz divanı var. Şəhidlər alqanıyla böyük tarix yazdılar. Nələr çöktü başımıza, uçurum ayaq gələr, gözlərin aydın, vətənə zəfər günü mübarək. Müjde ver ulduza, müjde ver aya. Bu ne bir hayaldır ne de kiloya. Eşitsin kainat, eşitsin dünya. Biz qalib ölkənin vətəndaşıyıq. Ən əziz, ən müqəddəsdir. Yenilməzdir Türk bayrağı. Dağlandı nəfəs kəsdi. Yanı salar Türk bayrağı. Üç rəngli bir rüyası var. Dünyada Türk dünyası var. Milli himnin havası var. Azərbaycan bayrağı. Yüksəlir enməz, alalı sönməz. Savaşlı geri dönməz Azərbaycan bayrağı. Ulu öndər yadigarı azadlığa etibarı. Qəhrəmanlıq missiyaları sən də yaşar Türk bayrağı. Üç rəngli bir rüyası var. Dünyada Türk dünyası var. Milli himni havası var Azərbaycan bayrağı. Yüksəlir enməz, alalı sönməz. Savaşlı geri dönməz Azərbaycan bayrağı. Zaman səhvləri ilə batdı günaha, tarix ümidini verdi sabaha. Tən qürurumuz qayıtdı daha, biz qalib ölkənin vətəndaşıyıq. Sevincdən titrəyir həm göyüm yerim, yarım ürəyimi sizə göndərir. Siz ali baş komanda, siz əskərim, biz qalib ölkənin vətəndaşıyıq. Qarabağ işğaldan azad etdiyi
Danışacaq nəsillər, onların məhkəməyindən aylar, illər ötəcək. Qürurla anacağıq, şəhidlər ölməzdilər, bircəyiz sancağıq. Əziz vətən can vətən, igidlərin var olsun, oğlun qızın səninlə dəyən bəxtiyar olsun. Dəmir dönüb düşməli, mənim başımazdı. Düşmanlar Qarabağda daim qala bilməzdi. İndi Azad Qarabağ, gülməyin abadlaşır. Mənim əziz torpaqlar, sənə bu çox yaraşır. Bizə zəfər yaşatdı, igid oğullarımız hər birini anılı minnətdarlıqla yaşa vətən sormuşa. Zəfəri bəxş etdi. Sən yenidən doğdun, bu gün sənin günün, bu gün bizim günümüz, bu gün mənim günüm. Hak ədalət nişanı qanadlanır bayrağım. Bugün bütün dünyada dalgalanır bayrağım. Bütün Türk dünyasının özü gelir bu gündə. Biz zəfər qazanmışıq, sevinir ailə cində. Ali başkomandanım dincəlmədi bir anda hər bir əhdir olub dəmir yumruq olunmuş. Vətən müharibəsi Azərbaycan torpaqlarının işğaldan etmək üçün döyüş əməliyyatı başladı. Bu əməliyyatın adı dəmir yumruq idi. Bir halda ordu olaraq dəmir yumruq üçün bir ordu böyük qələbə əldə etdi. 2020-ci ildə baş verilmiş Vətən müharibəsində Azərbaycan ordusu torpaqlarımızı işğaldan azad etmək üçün mübarizə apardı. Bu haqsabasında çoxlu igid əsgər və zabitimiz qəhrəmancasına döyüşdü. Onlardan bəziləri canlarını vətən uğrunda fəda etdilər və şəhid oldular. Onlar biz yaşayaq, torpaqlarımız azad olsun deyə döyüşdülər. Biz onların müharibəsini hər neysə ehtiramla yad edirik. Vətən müharibəsində qazandığımız böyük qələbə bütün dünyaya Azərbaycan ordusunun gücünü göstərdi. Ordumuz cəmi 44 gün ərzində böyük iradə və güc nümayiş etdirərək torpaqlarımızı işğaldan azad etdi. Azərbaycan əskəri peşəkar və cəsarətli müharibənin ilk günündə düşmənin müdafiə xəttini yararaq yalnızlara getdi və hər bir yeni uğurlar qazandı. Azərbaycan zəfər günü mübarək. İkinci Qarabağ müharibəsi zamanı Azərbaycan xalqı birlik və həmrəylik göstərdi. Dünyanın müxtəlif ölkələrdə yaşayan Azərbaycanlılar və həmvətəndaşlarımız ölkəmizin haqq səsini dünyaya çatdırmaq üçün fəal çalışdılar. Müharibə vaxtı xalq, dövlət və ordu bir yumruq kimi birləşdi. Ön cəbhədə əskərlərimiz, arxa cəbhədə isə xalqımız fədakarlıq göstərmişdir. Azərbaycan zəfər günü mübarək. Artıq Qarabağa düşmələri getirir. Xudayarın Xoşavaz günləri qulağına gətirəcək. Şəhidlərin qanı yerdə qalıb bitməyəcək. Siz Qarabağı azad etsəksiniz, zəfər olursun. Allah sizi qorusun, Azərbaycan olsun. Artıq bir də Qarabağı düşmənlə getmir. Xudayarın avazı qulağına getmir. Şəhidlərin qanını heç vaxt yerdə qalıb itmir. Qarabağı azad edib yaşasın, zəfər olsun. Allah sizi qorusun, Azərbaycan olsun. 2020-ci il sentyabr 29-da başlayan ikinci Qarabağ müharibəsi 44 günü davam etdi. Noyabr 8-də Şuşa olduqdan sonra düşmən təslim oldu. Müzəffər Ali Başkomandan İlham Əliyevin fikirli yürüyüşlər